büdcənin can deməli haycan əksinə təsir göstərir. Ona görə də əgər deməli sən nə üçün bələnçinə səslə danışsan? 15 il sonrakı 15%-dan 15%-dan artıq olarsa büdcənin deməli kəsiri dövlət büdcəsinin borc alması dövlət alışı çox keflidir. Bu dəqiqə. Bir hoylə. Onda büdcə kəsiri. Onda deməli keç əcdanın yeridir. Keçmədilə bə. Mən siz danışanda qulaq asdım da. Qulaq asın. Əşi, o qədər qəliz danışırsan ki, bilmək olmur ki, nə deyirsən. Mən özüm Tarix Nadir kitabını yarısına qədər oxumuşam, amma sənin dediyini anlamıram. Bu bir savadlar hardan başa düşür? Onda büdcə kəsiri. Onda deməli... Bir kasa kiftə boz başla. Nə gedər, nə gedər, uf! Elə bilgilən ki, gənciyə sürət qatarı gelir. Düz! Mən səhv deyirəm, səhv qulağısın. Deməli, əgər dünyada gedən proses belədirsə, Azərbaycanı nəyə qınamaq olur? Azərbaycanın hər yerdə, bütün insanlar Azərbaycana gəlməkdən ötəri cəhd göstərir. Ona görə də bəlkə də 1930-cu ilin əgər 194-cü yerdən ABŞ 74-cü yerə düşübsə, iqtisadçıların hesablamalarına görə 2020-ci ildə düşübsə, deməli, bu o deməkdir ki... Hacı ha, mənə şərab bihə ABŞ-ın 1930-cu ilin böhranı gözləyir. Ona görə də Azərbaycanı qınamaq lazım deyil. Bəlkə də dünya üzrə gedən prosesdir, problemdir. Ona görə də mənə bunu dünyanın problemləri sırasına daxil eləmək lazımdır. Çox sağ olun. Diqqətinizə görə çox sağ olun. Yox, yox, qocalmışsan. Sağ ol, öpürəm.